Xəbər verdiyimiz kimi, bir vaxtlar show biznesdə təxminə adı ilə məşhurlaşan model və iş xanımı Rövşənə Kərimovanın anası qızının narkotik aula dəcisi olduğunu açıqlayıb. Aparıcı Elgiz Əkbər proqramına qatılan qadına kömək üçün təxminəni tapıb efirə gətirib. O, təxminəni reabilitasiya mərkəzinə yollayaraq Sağalmasına çalışıb. Elgiz Elgizlə izlə verilişində bildirib ki, təxminə onu aldataraq pul alıb və qaçıb. İngilis həyat yoldaşı uşağı üçün ona pul göndərir, amma o başqa yerə xərcləyir. Sonuncu dəfə ona 250 min manat pul göndərib, hər ay isə 3 min manat göndərir ki, uşağı xəçləsin. Qızı bahalı reabilitasiya mərkəzinə danışdıq. Gəldi ki, 50 manat borcum var. Vər gedib ödəyim. Balasının canını and içdi. Məni sosial şəbəkədə tənqid edirlər ki, narkotik auladçısına güvəndiniz. Yalançını evinə qədər qovallaq. 2 uşağı var, biri xəstədir. İndi mənim verdiyim pulu götürüb getdi. Hamımızı aldatdı. Yenə də onu küçələrdə görəcəksiniz. İngilis dili bildiyi üçün ancaq xaricilərdən pul istəyir. Bir nəfəri var, ondan istifadə edir. Pul alır, gedib onu nəyəsə xərcləyirlər. Bundan sonra ona heç bir yardım göstərməyəcəyik. Qeyd etdik ki, Rövşənə Kərimovanın anası sözügedən verilişə çıxaraq qızının milyonluq evini satdığını açıqlamışdı.